Xroniki stresslər, dərmanların nəzarətsiz qəbulu, düzgün olmayan qidalanma müasir insanın həzm sisteminə ciddi zərbə vurur. Hazırda mədə-bağırsaq sistemi xəstəlikləri və pozulmaları ən yayılmış xəstəliklərdən biri sayılır. Bu videomuzda mədə ağrılarını aradan qaldıran təbii vasitələrdən bəhs edəcəyik. Sizlər isə bu məlumatdan daha çox insanın faydalanması üçün kanalıma abunə olub, videonu bəyənib paylaşmaqla dəstək olun. Bəzi ucuz təbii məhsullar var ki, bu məhsulları qidalanmaya daxil etməklə, həzm sistemi problemləri olan insan öz vəziyyətini xeyli yüngülləşdirə bilər. Bu məhsullardan biri yulaf yarması, girkulesdir. Yulaf yarması sıyığı çox faydalı, müalicəvi, dietik qidadır. Bu sıyıq mədə-bağırsaq sistemi üçün xüsusilə faydalıdır. Qidalı liflərlə zəngin olan girkules sıyığı qəbizliyin qarşısını alır. Sıyığın təsirini artırmaq üçün ona kişmiş və qara gavalı əlavə edin. Belə sıyığı hər səhər yemək lazımdır. Selikli girkules sıyığı həzm sisteminin selikli qişasının ziyanlı təsirlərdən qoruyur, selikli qişasının bərpasını sürətləndirir, turşuluğu azaldır, ağrıların azalmasına kömək edir. Məhz bu səbəbdən yulaf yarması sıyığı qastrit, mədə və 12 barmaq bağırsağı xorasından əziyyət çəkən insanlar üçün xüsusilə faydalıdır. Girkules sıyığı bu xəstəliklər zamanı təyin olunan müalicəvi fəhrizin əsas qidalarından biridir. Hər səhər bir boş qab girkules sıyığı yeməklə siz bir çox həzm sistemi problemlərindən qurtula bilərsiniz. Dəyərli izləyicilər, mədə ağrısı, qastrit, mədə xorası və hətta mədə xərçənginə işarə edə bilər. Bu səbəbdən mədə ağrısına laqeyd yanaşmaq olmaz. Vaxt itirmədən qastroenteroloqa müraciət etmək lazımdır. Mədə ağrısı zamanı ilkin yardım kimi antasid preparatlardan istifadə yaxşı effekt verir. Lakin nəzərə almaq lazımdır ki, bu vasitələr müalicə etmir, yalnız ağrını azaldır. Həmçinin mütəxəssislər bu vasitələrdən uzun müddət ərzində istifadə etməyi tövsiyə etmirlər. Bəzi sadə və təbii vasitələr də mədə ağrısını azaltmağa kömək edir. 1. Adi su. Mədə ağrısı zamanı kiçik qurtumlarla su için. Bu sadə vasitə ağrını azaltmağa kömək edir. 2. Süd. Süd mədə turşusunu nitrallaşdırır və mədə ağrılarını azaldır. 3. Soda. Yarım çay qaşığı sodanı yarım stəkan suda həll edin və için. Soda mədə ağrısını azaldan ən tanınmış vasitədir. Lakin onu da nəzərə alın ki, bu vasitədən tez-tez istifadə fəsadların inkişafına və xəstəliyin daha da ağırlaşmasına səbəb ola bilər. 4. Nişasta. Nişasta və sudan çox da qatı olmayan kraxmal bişirin. Bu vasitədən yarım stəkan için. Nişasta da mədənin turşuluğunu azaldır və bununla da ağrıların azalmasına kömək edir. 5. Nanə çayı. Bir çay qaşığı nanəni bir fincan isti suda 30 dəqiqə dəmləyin. Süzün və kiçik qurtumlarla için. Nanə mədədə spazmanı azaldır, xəstənin vəziyyətini yüngülləşdirir. Dostlar, videomuz sona çatdı. Bu məlumatlardan daha çox insanın faydalanması üçün kanalımıza abunə olub, videonu bəyənib paylaşmağı unutmayın. Növbəti videolarda görüşərik.